Selam değerli kanal izleyicileri. Bugünkü videomuzda 27 Mart 2022 yılında güven nashriyatının geçirdiği 7. sınav imtihanından 10. sınıf 1. gruplar için fizika suallarının halliyle tanış olacağız. Bu cür videoların devamlı olmasını isteyirsinizse birçok videolarda vurguladığımız gibi kanala abone olmanızı, paylaşmanızı, şerh yazmanızı sizden xahiş edirik. 31. sualdan başlayalım. Bir şehirden diğerine 2 saat ərzində çatan qatarın orta sürəti 300 km saat olmuştur. İlk dəqiqədə 120 km yol gedərsə, qalan vaxt ərzində onun getdiyi yolu tapın. Deməli bilirik ki, ümumi yol orta sürət vurulsun ümumi zaman hasilinə bərabərdir. Bizə orta sürət verilib 300 km böl saat. Ümumi zaman 2 saatdir. 300 vurulsun 2 beraberdir 600 kilometre. İlk 30 dakikada S1 beraberdir 120 kilometre yol gedib. Kalan müddet ərzində gedilen yolu soruşur. Gedilen yolu kalan zaman müddetinde gedilen yolu tapmaq için ümumi yoldan ilk 30 dakikada gedilen S1 yolunu çıkmak lazımdır. 600 çıxılsın 120 beraber olar 480 kilometr. Çevre üzeri beraber sürətli hərəkətdə K nöqtəsində xətti sürət və təcrin istiqaməti soruşulur. Çevre üzeri beraber sürətli hərəkətdə sürət çevrəyə toxunan istiqamətdə yönəlir, təcrin isə mərkəzə, yəni V bir nöqtəsinə uyğun gəlir, bir istiqamətinə, A isə 3. Doğru cavab C. F2 qüvvəsinin hansı qiymətində kütləsi 3 kilo olan cisim 1 metr saniyə kvadrat tərzində bərabər yeyinləşən hərəkət edir. Bərabər yeyinləşən hərəkətdə əvəzləyici qüvvə hərəkət istiqamətində, yəni sürət istiqamətində olur. Onda yaza bilərik ki, MA bərabərdir F1 çıxılsın F2-yə. 3 vurulsun 1 bərabərdir 15 çıxılsın F2. F2 de beraberdir 12 Newton'a. 34. Yer səthinə şaqil yuxarı atılmış cisim 3-cü saniyənin sonunda maksimal hündürlüyə çatır. Bu cismin maksimal qalxma hündürlüyünü tapın. H maksimal beraberdir JT qalxma kvadratı böl 2 düsturuna əsasən hesablaya bilərik. 10 böl 2 vurulsun 3-ün kvadratı. 90 bölü 2 beraber olan 45 metre. 35. Elastik deformasiya zamanı yayın uzanmasının onun asılmış yükü miqdarından asılı grafiki hansılı soruşulur. M kütləsi olan cisim yaydan asılırsa onun uzanması x. X beraberdir mc bölünsün k düsturuna əsasən M'den düz asılı olar. 36. 8 kilogram kütle cismi çeksiz linkin hansı nöqtəsindən asılmaq lazımdır ki, link tarazlıqda olsun. Bunun için momentler beraberdir. 12 kiloluk yükün qolu dayaqdan hesablayırıq 2 bölgüdür. Onda momenti 12 vurulsun 2 ilə tapıla bilər. 8 kiloluk yükün qolunu isə x desək. 8x 24 ise x beraber ola 24 bölünsün 8, o da beraber ola 3 bölgü. Demeli 3 nöqtəsindən asmaq lazımdır. Çəksiz yayın yüksüz ve yükle birlikte vəziyyətləri təsvir edilir. Tarazlıqda olan sıxılmış yayın potensial enerjisini tapın. Bizə sərtlik verilmədiyinə görə deformasiya olmuş yayın potensial enerjisini fx böl 2 düsturu ilə tapa bilərik. F'in əvəzinə də mc yaza bilərik. X burada deformasiyanın ölçüsüdür. Əvvəl nümunənin uzunluğu 50 idi, sonra olub 30. Onda x bərabərdir 50 çıxılsın 30. Yəni 20 sm, o da bərabərdir 0,2 metrə. Yerinə yazsa 120 vurulsun 0,2 bölünsün 2. 0'dan virgül getdi, 2'ler ixtisar olunsa, kalar 12 col. Doğru cevap B. 37 yazdı. 38.
Ultrasəs vasitəsilə dənizin dərinliyini təyin etmək üçün VT bölge düsturundan istifadə edə bilərik. Sürət 1500, zaman 4 bölü 2. 6000 bölünsün 2, bərabərdir 3000 metr. O da bərabər olar 3 kilometrə. Doğru cavab B. 39. Harmonik rəqs edən cismin koordinatının zamanı arası qrafikinə əsasən rəqs periodunu tapın. Rəqs periodu deməli iki qonşu qabarıq və ya iki qonşu çökəklik arasındakı zaman fasiləsidir. Burada 4 ilə 0 arasındakı zaman fasiləsi bizə periodu verər. O da 4 saniyə olur. Yəni 4 yıl 0. Hidrolik maşında sahəsi S1 30 olan kiçik porşen H1 bərabərdir 12 santim aşağı hərəkət etdikdə S2 bərabərdir 180 olan böyük porşen nə qədər yuxarı qalxar? Bilirik ki, porşen hidrolik maşında olan maye sıxılmır. Kiçik porşen olan porşenin altındakı maye həcmi nə qədər aşağı düşərsə, böyük porşendəki altında qalan maye həcmi də həmin qədər dəyişir. Yəni, həcmlər eyni olar. Əvəzinə yaza bilərik S1, H1 bərabərdir S2, H2. 30 vur 12 bərabərdir 180 vurulsun H2-yə. Buradan da H2 bərabər olar 2 santim. Y variantı. Təzyiq qüvvəsinin sabit qiymətində təzyiqin qabın səthinin sahəsindən asılı qrafik hansıdır? Bəs cümlədə təzyiq sahədən tərs asılıdır. F böl S, F sabit olduğundan PS-dən tərs asılı olar. 42. Spirtin çəndiminə göstərdiyi təzyiq verilib. Bizdən spirt sütunun hündürlüyü soruşulur. 2, 10 üstü 4 bərabərdir 800 vurulsun 10 vurulsun H. 10 üstü 4 ilə bu 3 dənə 0 aparsa, deməli 8H 20-dir. H bərabər olar 2,5 metrə. Doğru cavab C. 43. İzobar sıxılma zamanı P konstant. Verilmiş kütləli M konstant. Qazın həcmi 2 dəfə azalarsa temperatur necə dəyişər? Bilirik ki, izobar prosesdə V ilə T düz asılıdır. V 2 dəfə azalıbsa, deməli T də 2 dəfə azalar. Doğru cavab A. Başlanğıc halda təzyiqi P1 12 kilopaskal, V1 6 litr olan verilmiş kütləli ideal qaz izotermik sıxılır. Prosesin sonunda həcm, buna bir V2 deyərik, 4 litr olarsa onun suyunun təzyiqini, yəni P2-ni tapın. Klaperon tənliyinə əsasən yaza bilərik burada P1 V1 bərabərdir P2 V2. T-lər eyni olduğundan ixtisar olunur. Deməli 12 vur 6 bərabərdir P2 vurulsun 4-ə. 4 P2 72-dirsə P2 bərabər olar 72 bölünsün 4, yəni 18 kilo paskal. 45-də qızdırıcıdan alınan istilik miqdarı Q1, soyucuya verilən istilik miqdarı Q2-dir. Yəni, tapın, eta bərabərdir, A işdirik bölünsün, Q1 vurulsun 100%-dir. A işdirikin əvəzinə də Q1 çıxılsın, Q2 yaza bilərik və düstur yazdığımız formaya düşər. Doğru cavab Y. İzotermik prosesdə T konstant. Verilmiş kütləli bir atomlu ideal qazın daxili enerjisi təzyiqdən və həcmdən asılı olmaz. Sistem üzərində görülən iş 4 kilojoul, sistemin daxili enerjisinin dəyişməsi 6 kilojouldur. Sistemə verilən istilik miqdarını hesablayın. Deməli, burada nə yaza bilərik? Q bərabərdir delta U. Üstə gəlsin, A işdirik olmalıdır.
Onda 6 üstə gəlsin 4 bərabər ola 10 kilojoula. Doğru cavab A. 48. Verilmiş kütləvi qazın bir halına, iki halına keçdiyi zaman gördüyü işi tapın. A eşittir bərabərdir fiqurun sahəsinə. P, V2 çıx V1. P 4'tür. Vurulsun 3. Yani 5 çıx 2. Bu da eləyər 12 joule. 49. Mütləq rütubətin B'si de vahidini soruşur. Mütləq rütubət M bölü V'dir. Ona göre vahidi olacak. Gram bölünsün metrin kubu. Psixrometrin quru və yaş termometrin göstərişlərinə əsasən havanın nisbi rütubətini müəyyən edin. Buradan görürük ki, quru termometrin göstərişi T quru 20 dərəcədir. Yaş termometrin göstərişini də buradan tapsaq, 20 ilə 10 arasında neçə fərq 10'dur? Bölgülərin sayı 1, 2, 3, 4, 5. Deməli, 20 ilə 5'e bölük 4. Bir bölgünün qiyməti də nə qədər olar burada? 10, daha doğrusu 10 bölünsün 5 bərabərdir. Bir dəqiqə 1, 2, 3, 4. 1, 2, 3, 4, 5. Deməli 10 bölünsün 5, 2 olur. Burada deməli hər bölgə 2-dirsə, yaş termometrin göstərişi 16 olacaq. Fərq 20 çıxılsın 16 bərabərdir 4-ə. Yəni 20 ilə 4-ün kəsişməsi olar 66%. Doğru cavab D. 51. Müəyyən temperaturda doyan su buxarının təzyiqi P0 15 kilopaskaldır. Həmin temperaturda havadakı su buxarının təzyiqi doyan buxarının təzyiqinə 3 kilopaskal azdır. Onda 15 çıxılsın 3 yazırıq. 12. Bizdən fi'ni soruşlar. Fi bərabərdir. P böl P 0 vurulsun 100%. P 12'dir. P 0 15 vurulsun 100%. İxtisar yaparsa alınar 80%. 52. İmpuls və təcih üçün uyğunluğu müəyyən edin. BC-də vahidi metr bölü saniyə kvadratdır. Təcil vektorialdır. Hər ikisi həmişə sürət istiqamətindədir. İmpuls həmişə əvəzləyici qüvvə istiqamətindədir. Təcil. Doğru cavab D variantı olar. 53. Açar sözlərdən uyğun ardıcıl istifadə edib mətni tamamlayın. Maddənin maye halından qaz buxar halına çevrilmə prosesi buxar əmələ gəlmə adlanır. 3. Müəyyən temperaturda mayenin bütün həcmində baş verən buxarlanma prosesinə qaynama deyilir. Mayenin sərbəst səthində baş verən buxar əmələ gəlmə prosesi buxarlanma adlanır. Öz mayesində dinamik tazyiqdə olmayan buxar doymayan buxar, dinamik tazyiqdə olan buxar isə doyan buxar adlanır. 54. Cismə yerdəyişmə istiqamətində təsir edən sabit qüvənişinin yerdəyişmə modunu nasıl qrafiki verilib, qüvənin qiymətini tapın. F bərabərdir A bölünsün S. 8 böl 4 bərabərdir 2 newton. Suda batmış 12 kilogram kütləvi cismin sudakı çəkisi P Arximed qüvvəsindən 2 dəfə çoxdur. Cismin kütləsi 12 kilogram J 10'dur. Bizdən Arximed qüvvəsinin qiymətini soruşurlar. Cismin mayedəki çəkisi P bərabərdir MJ, yəni P0 çıxılsın F Arximeddir. 2 F Arximed bərabərdir MJ çıxılsın F Arximed. Onda 3 F Arximed bərabərdir MJ-yə. Arximed də bərabərdir MJ bölünsün 3-ə. Yəni 120 böl 3 bərabərdir 40 Newton. 56. Sabit temperaturda temperatur sabitdir. Doymuş buxar, doymuş su buxarının həcmini azaldırlar. Həcm azalır. Bilirik ki, sabit temperaturda doymuş buxarın təzyiqi dəyişməz, sıxlıq dəyişməz, kütləsi isə dəyişir. M bərabərdir rho vurulsun V olduğundan, rho sabit, V azaldığına görə buxarın kütləsi azalar. Deməli, 2, 4, 5 doğru cavab olar. Müxtəlif mayələrdə tazyiqdə olan eyni bir cismin vəziyyətlərinə əsasən,
uyumluluğu müəyyən edin. Bir cisim maye daxilində üzür. Cisim maye daxilində üzürsə sıxlığı maye sıxılığına bərabər olmalıdır. Olacaq 1C. Cisim maye səthində üzür. Bu ikinciyə uyğun gəlir. Deməli, cismin sıxlığı mayenin sıxlığından azdır. Mayenin sıxlığı cismin sıxlığından çoxdur. Mayenin sıxlığı çoxdursa cisim mayenin səthində qalxar. B. Mayenin sıxlığı cismin sıxlığından azdır. Deməli, cisim mayədə batar. Cismin həcmi sıxışdırıb çıxardığı mayenin həcmindən çoxdur. Birinci və üçüncü şəkildə görürük ki, cisim tamamilə mayenin içərisindədir. Öz həcminə bərabər maye çıxardır. İkinci cism isə tam batmadığından onun sıxışdırıb çıxardığı mayenin həcmi cismin həcmindən kiçik olur. Burada da bizə nə verib? Cismin həcmi sıxışdırıb çıxardığı mayenin həcmindən böyükdür. Deməli, BD. Cismə təsirin ağırlıq qüvvəsi Arximeddən böyükdür. Ona görə cisim batır olacaq. Ay. Növbəti suallar situasiya suallarıdır. Əli müəllim ideal qaz qanunlarını nümayiş etdirmək üçün hərəkətsiz porşenlə təchiz edilmiş içərisində 4 desimetr kub olan ideal qaz olan qabı manometr ilə birləşdirir. Başlanğıc halda temperatur verilib, təzyiqin qiyməti verilib, P1, 5^10^4-dür. Qazı tədricən müəyyən qədər qızdırır. Prosesin sonunda manometrin göstərişi 8^10^4 olub. Və bu zaman porşen hərəkət etmir. Əvvəldə hərəkətsiz idi, yenə hərəkət etmir. Bizdən nə soruşurlar 58-də? Qaz üzərində hansı prosesin baş verdiyini yazın. Burada nə gördük? Həcm dəyişmir, V konstantdır. Amma təzyiq artıb. Deməli, həcm sabit, təzyiq artıbsa, deməli, temperatur da artıb. Bu prosesin adı olacaq. İzoxor qızma. Çünki V sabit, T artıb. Qazın təzyiqin temperaturdan asılı qrafikini soruşurlar. P ilə T düz mütənasib asılıdır və qrafik koordinat başlanğıcından keçən düz xəttdir. Prosesin sonunda temperaturu soruşurlar. Qazın temperaturun dərəcə Selsiyinə. Deməli, əvvəlcə temperatur 27 dərəcə Selsiy idi. Bu 27 üstə gəlsin 273 bərabərdir 300 Kelvin. Bizdən T2-ni soruşurlar. Deməli, nə edə bilərik? Yaza bilərik ki, P ilə T düz asılı olduğundan T2/T1 bərabərdir P2/P1-ə. Qiymətlərini yerinə qoyaq. T2 bölünsün T1 300 Kelvindir. P2 8^10^4. 8^10^4. P1 də 5^10^4-dür. İxtisarlar gedir. Qalar T2 bərabərdir 480 Kelvin. Buradan da Selsiyə keçsək. 480 çıxılsın 270 3. O da bərabər olar 207 dərəcə Selsi. Deməli, doğru cavab 207 dərəcə Selsidir. Eksperiment zamanı qazın aldığı istilik miqdarını soruşur. Həcm sabit olduğuna görə iş 0-dır. Onda Q bərabər olar delta U-yə. O da bərabərdir 2-də 3 və delta P, yəni P2 çıx P1. 2-də 3 və 4 desimetr kubuydu. 4^-3. 8^4-dən 5^4-ü çıxsa 3^4 qalar. 4 ilə 2 getdi ixtisar. 2^6, 18. 10^-3 ilə də 10^4-ü bir-birinə vursaq bula gedər. Olar 180 joule. Sağ olun, gələn videolarda görüşürüz.